Danışır Mahaçkala axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zühra Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Respublika hökuməti sədrinin müavini Artur Sibekovun rəhbərliyi altında Respublika büdcəsindən Federal İcbari Tibbi Siğortalanma Fonduna ödəniş həcmləri hesablanarkən nəzərə alınan işsizlərin sayının müəyyənləşdirilməsi və təqaüd fonduna siğorta ödənişləri həcmlərinin artımı məsələsi üzrə idarələrarası komissiyanın müşavirəsi keçib. Tədbir gedişində Rusiya hökuməti sədrinin müavini Olga Galadesin protokol göstərişlərinin tətbiqi nəzərdən keçirilib. Bundan əlavə müvafiq işin bələdiyyələr səviyyəsində təşkili barədə Dağıstan Respublika rəhbərinin göstərişlərinin tətbiqi barədə hesabatda dinlənib. Təhsil sahəsində ötən ilin göstəriciləri üzrə Xasayurt rayonu təhsil idarəsinin əməkdaşları daha yüksək nailiyyətlər əldə edib. Respublikanın müvafiq sahə naziri Şahabaz Şahov Xasayurtda ikən şəxsən işdə fərqlənmiş müəllimlərə mükafatlar təqdim edib. Mahaçqalada təntənəli surətdə vahid şəhəri qazlaşdırma mərkəzi açılıb. Qazprom Mejrigyon Qaz Pitigorsk məhdud məsuliyyətli cəmiyyətin baş direktorunun müavini Aleksey Vildyayev vahid pəncərə prinsipi üzrə iş aparan vahid qazlaşdırma mərkəzi şəhər istehlakçılarını daha yüksək keyfiyyətli xidmətlə təmin edəcək deyib. Əmlaka fərdi hüquq sənədləri tərtib edildikdən sonra yeni xidmət rejimində qazlaşdırma 60 gün ərzində tətbiq ediləcək. Mahaçqalada Xəzər Donanması Gəmiləri Briqadasının yerləşdiyi ərazidə sualtı təxribatçılarla mübarizə üzrə dəstə təlim keçir. Dalğıçlar təklikdə və qrup tərkibində sualtı üzgüçlük proqramını işləyir. Təlim keçmiş üzgüçlər dəstəsi Xəzər Donanmasının hərbi gəmilərini müşayiət edərək xarici liman ərazilərində onların təhlükəsizliyini təmin etməli olacaq. Dağıstanın İnşaat, Memarlıq və Mənzil Kommunal Təsərrüfatı Nazirliyi yerli özünü idarə orqanları ilə birgə yeni parkların salınması və artıq istismarda olanların abadlaşdırılması üzrə munisipal proqramın tərtibi üzərində işləyib. Baş memar Uvais Kəmalovun sözləri ilə Respublikanın məhz 24 rayonu və 5 şəhərində park və xiyabanların salınması və abadlaşdırılması üzrə proqram işlənib hazırlanıb. Qeyd olunan sahədə planlaşdırılan bütün tədbirlər bələdiyyə qurumlarının vəsaiti hesabına tətbiq olunacaq. Ötən il müvafiq istiqamətli iş bütün rayon mərkəzlərində həyata keçirilib. Dağıstanın baş memarı Uvas Kəmalov bundan əlavə Respublikanın 9 şəhər dairəsinin baş planı təsdiqlənib, mövcud 10 şəhər dairəsində torpaqdan istifadə və tikinti aparılması qaydaları işlənib, təsdiqlənib. Respublika və yerli büdcələrdən həm maliyyələşdirmə şərti ilə 206 yaşayış məntəqəsi üçün baş plan işlənib ki, onlardan 90-ı artıq təsdiqlənib deyə vurğulayıb. Pitigorskda ölkə prezidentinin Şimali Qafqaz Federal Dairəsində səlahiyyətli nümayəndəsinin müavini Mikhail Vedernikovun sədrliyi altında keçmiş müşavirədə Dərbəndin 2000 illiyinin bayram edilməsinə hazırlıq məsələləri müzakirə olunub. Müşavirədə Dağıstanın Mədəniyyət Naziri Zarima Butayeva, Mətbuat və İnformasiya Naziri Aznavur Acıyev, Gənclər Siyasəti Naziri Zaur Qurbanov, Dərbənd Müdiriyyət Rəhbərinin müavini Savi Xanukayev iştirak etmişlər. Dağıstanın Mədəniyyət Nazirliyi şəhərin yubileyinin bayram edilməsinə hazırlıq çərçivəsində geniş iş aparır. Tətbiq edilən tədbirlər Rusiya xalqlarının milli mədəniyyətləri, xalq yaradıcılığı və musiqi ənənələrinin parlaq boyalarını əks etdirəcək və yalnız Şimali Qafqaz və Dağıstanda deyil, ümum Rusiya miqyasında əlamətlər hadisəyə çevriləcək. Bu tədbirlər arasında Dağıstan və Dərbənd mədəniyyəti günlərinin Parisdə keçiriləcəyi mühüm əhəmiyyət kəsb edir. Təşkili məsələlərin həlli üzrə iş Rusiyanın Mədəniyyət Nazirliyi, Rusiyanın UNESCO işləri üzrə komissiyası və bu komissiyanın Dağıstan bölgəsi, Dağıstanın qeyri-maddi mədəni irs komitəsi, Rusiya Federasiyasının Parisdə UNESCO nəzdindəki daimi nümayəndəliyi ilə birgə aparılır deyə Zarima Butayeva vurğulayıb. Bu günlər Parisdə iş aparan Respublika Təşkili Komitəsinin nümayəndələri qayıtdıqdan sonra Dağıstan və Dərbənd mədəniyyəti günlərinin Parisdə keçirilmə müddəti dəqiqləşdiriləcək. Bundan əlavə iyun ayında Xəzər Dostluq Sahilləri Beynəlxalq Xalq Musiqi Festivalının, iyul ayında Dərbənd Üfüqləri Beynəlxalq
Musiqi Festivalının avqust ayında Avropa, Rusiya, Dərbənd, Asiya Beynəlxalq Gənclər Mahnı Festivalının, eləcə də Həmahənglik Beynəlxalq Kross Milli Musiqi Mədəniyyəti Festivalının keçiriləcəyi planlaşdırılır. Sentyabr ayında şəhərin 2000 illiyinə həsr olunan foto sərginin açılacağı ehtimal olunur, eləcə də bir sıra yubiley tədbirlərinin ssenarisi tərtib edilib. Siz son haberleri dinlediniz.